Salamlar olsun hər kəsə. Xırdalan ərazisində Avparkla məsafəsi 500-600 metr olan bir yerdə, Uğur Marketin yaxınlığında belə bir həyət evimiz satışa çıxdı. Hündür bir ərazidədir. Demək olar ki, 3 daş kürsülüdür asfaltdan. Geniş məhəllənin içindədir. Bir otağın ikiyə düzəlmə bir evdir. Ümumi 33 kvadrat yarımdır. Baxın, belə bir sanitar mətbəx hissəsi, kombi xətti çəkilmişdir. Hər otağın pəncərəsi vardır. Bu ərazidə demək olar ki, evlər tez-tez alınır. Burada da kombi xətti, kombi və yaxud pitminitka qoyulmağa yer, balaca bir paltar asmaq üçün yer. Bu həyət evimiz kupçalıdır. 37 minə deyilir. 25 min ilkin ödənişlə də razılaşma yolu ilə satıla bilər. Oldu, sağ olun.